Salam hər kəsə. Mən Xəyal Əsədov. Yeni bir video ilə sizin qarşınızdayım. Bugün çəkəcəyim avtomobil maraqlı avtomobildir. Çünki böyük bir tarixçəsi var. 1968-ci ildən ta bu günümüzə kimi sürülən bir avtomobil çəkirik. Hansı ki, bizdən çox türklərin sevimlisi olan Tofaş Şahin çəkirik. Avtomobil tarixçəsi barəsində sizə danışım. Avtomobil 1968-ci ildə Vehbi Koç tərəfindən, belə deyim, Bursada zavodu tikilib və istehsal olmağa başlayıb. Ancaq bu Tofaş Şahin markası modeli 1988-ci ildən 2004-cü ilə kimi istehsal olunub və xarici ölkələrə paylanıb, satışa buraxılıb. Ancaq avtomobil bizim ölkəmizdə belə baxıram ki, saytlara girəndə baxıram ki, misal üçün 2006 da göstərir, 2007 də göstərir, bilmirəm niyə. Ancaq sırf kitabçasında qardaş 1988 və 2004 göstərir. Avtomobil 07 korpusuna oxşuyur bənzərliyi, ancaq 07-dən fərqlidir. Nəyə fərqlidir? Skor kesməyə çox rahatdır, 07-dən çəkimlidir. 1.6 motor 75 at gücü 07-dir, 1.6 motor 86 at gücü bu avtomobildir. Avtomobilin özü barəsində sizə danışım. Faraları buradan götürsək, 07-yə bənzərliyi çoxdur. Buradan belə olsa 07-yə bənzərliyi çoxdur. Ancaq burada belə çıxıntısı var. Bir də onu deyim ki, 07-də radiator barmaqlılarımız xrom işləmə olur və yaxud da belə set kafason olur. Ancaq bunda kaprondur, belə dama-dama işləməsi var. Qartalın rəngi, gördüyünüz kimi boyanıb, rəngi öz rəngi deyil. Bir də 07-dən fərqi odur ki, burada xrom işləməsi olur 07-də. Ancaq bu avtomobildə bura necədir, orada elə kapron özüdür. Yan sağa-sola ışıq yönəldənlərimiz gördüyünüz kimi sarı rəngə dəyişdirilib, biraz tündləşdirilib, avtomobilin görünüşünə rəng qatır. Duman əleyhinə faralarımız yoxdur. Burada da belə radiatorun altında belə barmaqlılarımız var. Sür. Avtomobil ön səsi barəsində bu qədər. Çox sadə, həqiqətən. Bir də onu deyim ki, Tofaşın yan güzgülərində belə rahat əllə bağlanır. Çox qəşəngdir. Də belə rolik kimi sürüşür. Avtomobil ön tərəfindən bu qədər. Bir də onu deyim ki, türklərdə avtomobilə Tofaşa, Şahinə pasatka verirlər, təmiz yerə yapışdırırlar, hansı ki avtomobilin 4-5 sm yerdən hündürlüyü olur. Ancaq bu avtomobildə gördüyünüz kimi 7 barmaqdır. Çəkdiyi 7 barmağı. Gəl bir də göstərək. Bəli, 7 barmaqdır. Önümüz qaldırılıb, arxa pürcünlarımız biraz kəsilib. Heç arxa tərəfə əlimiz belə girmir. Baxdığınız kimi barmaq keçmir. Yəni ki, belə də olmalıdır Azərbaycanda. Peridok Azərbaycanda əsas rol oynayır. Disklərimiz 195-60 R14-dür. Disklərimiz, zavod buraxılışı disk deyil, disklərimiz dəyişdirilib. Yan tərəfində də danışılar çox bir şey yoxdur. Bir də Tofaşın nəyini bəyəndim? Qapı örtülmək söhbətini. Hazır. Nə var? Qəşək, əla, bəyəndim. Lükumuz yoxdur, akulamız da yoxdur. Akul olmanı gözləmin, ancaq 07-nin salonundan genişdir. Burada belə dədə-baba antenamız var. Hansı ki, radio tutur, sistem, set tutur. Yəni, belə avtomobilin arxasından da bu qədər. İndi isə keçək avtomobilimizin arxa tərəfinə. Gördüyünüz kimi stoplarımız 07-yə oxşuyur. Həqiqətən bu avtomobil elə bir ki, 07 üslublu bir avtomobildə oxşar. Ancaq belə çıxıntıları var. Burada stoplarımızdır. Zadni işıqlarımız, arxa işıqlarımız buradan yanır. Burada belə xrom yox, kapron işləmədir. Hansı ki, bir müddətdən sonra gün vuranda bura sürüyür, öz rəngini, formasını itirir, həmən söhbətdir. Bir də bu söhbət hansı avtomobildə var? İnşallah çəkiliş nə edərsə, Jeep Wrangler-lərdə belə ön tərəfində kapron işləməsi olur, o da bir müddətdən sonra ölür. Avtomobilin arxası barəsində də bu qədər, arxa tərəf barəsində bu qədər. Bir də benzin çənimizə gələk, gəl bir dənə yaxından çək buranı. Benzin çənimiz, qardaş, elə bir ki, normal avtomobillərdə, misal üçün 07-nin özü olsun, birinci qapaq buradan belə açılır, sonra promoy qapaq. Da benzin çəninin qapağı açılır. Ancaq bunda promoydur. Açdın promoy benzin çəninin içindəsən. Mənim avtomobilimdə də yəni qapaq söhbətidir də. Yəni bir dənə bu avtomobildə də belə fikirləşəm ki, başqa avtomobildə yoxdur. Yenə disklərimizi sizə qeyd etdim. Bir ədəd də belə balaca səs boğuzumuz var. Burada.
Bir dənə belə şirin bir dənə səs boğazımız var. Avtomobilin xarici görünüşü barəsində bu qədər. Hidravlik roldur. Xarici maşınlarda kimi çox yumuşaq rolu fırlanır. Bir də purjunları kəsilib. Avtomobilin sahibinin dediyinə görə ehtiyat hissələri çox az tapılır. Bir də xərc tələb edir avtomobil. Baxmayaraq ki, tofaşdır. Ancaq Lada'da elə deyil. İndi isə keçək avtomobilin motorxana hissəsinə. Bu avtomobilin digər avtomobillərdən fərqi. Kaput belə yox, belə açılır. Həm də ki, qardaş, da promoy açılır. Da buradan əlini saldın, bir dənə diş keçirdin, yox, söhbət yoxdur. Amortizator kaput saxlayan deyil, ancaq belə maraqlı, sürüşkən bir kaput saxlayandır. Gördüyünüz kimi, motorumuzun həcmi çox kiçikdir. Yenə qeyd edirəm, 1.6 motor, 86 as gözüdür. Kondisioner yoxdur, gözləməyin. 2004-cü il istehsalıdır. Burada akkumulyatorumuz burada yerləşir. Şüşəslənərimizin su sistemi burada yerləşir, antifriz su sistemi burada yerləşir. Yəni danışdığı çox bir şey yoxdur. Ancaq rolu çox yüngüldür. Bir də 07-dən fərqli olaraq skorsu çox yumuşaq keçir. Onu sürüş testimizə gələndə sizə göstərəcəm. Çəkimi də ki 07-dən yaxşıdır, çünki 1.6 75 at gücü 07-dir, 1.6 86 at gücü bu avtomobildir. Motorxana barəsində də bu qədər, çünki heç burada parça belə yoxdur ki, sizə bunu nəzərinizə çatdırım. Yəni motorxana barəsində bu qədər. İndi isə keçək avtomobilin salonuna. Yəni bunu bağlayaq. Bir də bağlanmağına bunu baxın. Bura qədər gətirdin, qardaş. Belə buraxdın, bağlanmadı da. Əlini gətirsən düz ortaya. Hazır. Getdi avtomobilin salonuna. Bəli. Artıq avtomobilin salonundayıq. Bunu biraz belə qabağa verək. Yəqin ki, burada-burdan. Nəysə, oralarına girməyək. Avtomobili biraz önə verək, çünki maşın gəldi. Avtomobil barəsində sizə məlumat verim. Salondayıq. Bir dənə dayday bizə imkan versə, biz çəkilişimizi edəcəyik. Bəli. Start yorumuz sağ tərəfdədir. Avtomobilimizi işə salan sağ tərəfdədir. Açarını sizə təqdim edim. Belə qəşəy bir açarı var. Pioneer, yenə qeyd edirəm, Priora'dakı kimi. Torpedimiz burada bu söhbəti bəyəndim. Çünki hansı ki telefon və yaxud da nəsə qoymaq üçün deyə belə qoyublar. Bura nəsə qoymaq olur. Barda çokumuz var. Kondisionerimiz yoxdur. Avtomatik qalxıb inən pəncərələr deyil. Sadə salondur. Tavanımız qəşəkdir, belə parça işləməlidir. Zavod buraxılışı rolumuz var. Buradan belə kondisionerin, elə bir ki, ancaq motorun sisi vurur da bunu. Belə riqlovq eləmək üçündür. Avarin işıqlarımız, maşının işıqları, hansı ki ön və arxa işıqlarımız buradan işə salınır. Mexanika korobkadır. 5 skorusdur. 6-cı zadni skorusdur. Rusnoyumuz əldədir, parça salondur, barda çokumuz, yenə deyirəm, paxlava yığılıb, heç bəyənmirəm o söhbəti. Yəni ki, salonumuz sadədir, danışaq çox bir şey yoxdur, məncə keçək sürüş testimizə. Bəli, mexanika. İndi sürüş testində özünüz də görəcəksiniz ki, bu 07-dən çox azad sürmək, skors falan gezdirməyi. Ayağını çəkdim, bir də tofaş sürənlərin oturuşu, peridog style gördüyünüz kimi. Şürəm. Söv, qəşək, əla. Sadəcə bu sliniyanı biraz qabağa vermək istədim. Düşə bilirəm tam, rahat düşürəm. Əstirmir ki ekran. Tofaşın da özünə məxsus səsi var. Bilmirəm, eşidilir ya yox. Bəli. Gedir. Özünü hiss edirsən də bunu. Rolumuz yenə qeyd edirəm ki, hidravlikdir, çox yüngüldür. Burada bir dənə belə üç verirsən, götürürsən. Bəli. Həqiqətən çox rahatdır, oturuşum falan odur. Çox gözəl avtomobildir. Gözəl deyəndə, yəni Lada sisteminə falan baxanda pis deyil. Yəni belə komfortu normaldır. Sadəcə bu skor söhbətini bəyəndim. Bir dənə belə, təzdən belə, bir dənə də 5 verək. Artıq motorun sisi buradan vurur. Bəli. Arxa güzgümüz belə yoxdur bu avtomobildə, ancaq həqiqətən əsl cavan malıdır, tələbə malıdır. Benzin sərfiyyatıdakı
şəhərçi deyir 9 litrə kimi qaldırır. Ancaq trasda 5-6 litr normaldır. 0-100 test eləmirəm, amma biraz sürəcəm. Bir dənə skor kesməyimə bax. Bir dənə skor çək. Çox rahat. Bir dənə buna bax, buna bax, buna bax. Çox rahat, dəqiqətən. Videomuz bu qədər. Kanalıma abunə olub, videomu bəyənməyi unutmayın. Sağ olun, salamat.